Salam əziz həmvətənlər, dəyərli Azərbaycanlı, hər biriniz xoş gördük. Çalışın, bəyənin, paylaşın. Bugünkü mövzumuzun baş qəhrəmanı Mikayıl Cabbarovdur. Mikayıl Cabbarov hər kəsin tanıdığı hər şey şunaz, hər şey bir şey naziridir. Yəni biz onu elə adlandırırıq, hər şey bir şey naziri. Hər şey bir şey naziri haqqında bu günləri canlı yayın açmağımın məqsədi məhz bu hər şey bir şey nazirinin sürətlə dövlət strukturlarını dostu, qohumu, saxladığı, nə bilim, görüşdüyü, yoldan keçəndə pişir asqıranda orada tanışdığı, kimlər varsa Azərbaycanda hamısını vəzifəyə gətirir və Azərbaycandan yenə də Naxçıvan klanında olduğu kimi pul oğramaqla məşğuldur. Öz də ki, yeri gəlmişkən aldığım məlumata görə bu hər şey bir şey naziri İçəri şəhərdə bu memarlıq nə bilim nə o idarənin rəisi olduğu dövrdə bunu bir dəfə oğurluq elədiyinə görə Mehriban Əliyeva və qohumları, yəni Paşayevlər cəzalandırıblar bir dəfə oğurluq etdiyinə görə. Sonradan həmin bu hər şey bir şey naziri nə edibsə, nələr edibsə yenidən bunların güvənini qazanıb. Hal-hazırda da Mikayıl Cabbarov Azərbaycandan Azərbaycan xalqının, o cümlədən də Mehriban Əliyeva və Paşayevlər düşünürlər ki, bu var dövlət hamısı bunlara aiddir və bu pulları oğurlayan, bu pulları oğurlayandan biri də həmin bu hər şey bir şey naziri Mikayıl Cabbarovdur. Ona görə də hər şey bir şey naziri Mikayıl Cabbarovla Cabbarov haqqında sizlərə məlumat verməyi özümə borc bilirəm. Düzdür, çox adam haqqında məlumat var. Yəni, sıra-sıra gördüyünüz kimi məlumatları paylaşıram. Demək, gəlin belə eləyək. Yavaş-yavaş siz paylaşın. Mən də bir-bir sizə villaları göstərəcəm, sənədlərini də göstərəcəm. Villaları göstərəcəm, sənədlərini də göstərəcəm. Siz də baxın, sizin pullarınıza hansı şirkətləri açıblar, hansı villaları alıblar. Baxın, şəllənin, fəxr eləyin özünüzlə, Azərbaycan xalqı. Fəxr eləyin ki, bizim bu qədər pullarımız var və bu pullarımızın hesabına hər şey bir şey naziri özü üçün xaricdə keyf eləyir. Gəlin elə demək elə eləyək. Mikayıl Cabbarov. Baxın görün sizin pullarınıza harda nələr alıblar, nə iş görüblər, nə iniblər. Nələr alıblar? Hansı villaları alıblar? Siz Azərbaycanda 5 manatı tapa bilmirsiniz. Ancaq Mikayıl Cabbarov öz qohumları vasitəsilə Amerikada nə az nə çox ən az 3 dənə şirkət qurub. Şirkətlərdən birinin adı demək Suncorp LLC-dir. Digərinin adı AI
CEO LLC'di. Hollywood'da açılıp bu. Hollywood 33 02 0 USA. Hamısını bir-bir təqdim eləyəcəm. Villalarda sizə göstərəcəm. Baxın görün sizin hesabınıza Azərbaycanda, daha doğrusu Amerika'da görün neler açılıp neler var. Her şey bir şey naziri hakkında məlumatlara baxaq. Mikhail Cabbarov'un yeznəsi ve adaşı Mikhail ve doğma bacısı Nermina adlarına açılmış Amerika'daki şirket. Şirketlerden biri budur. Şirketlerden biri budur. Demek bu şirketin necə böyle. Görürsünüz burada konkret olarak nömrəsi her şey AA LLC'dir. Florida Limited Liability Company. Demek adres Helsman Drive 012 Aventura FL 33 180'da. Burada size göstereceğim, demek görürsünüz şirketin aşağıda görürsünüz de Mikhail Necefov. Mikhail Necefov adına açılıp Mikhail Necefov getdi. Bu şirketleri açıplar. Yeri gelmişken bu şirketi açıplar. Ülker Nuriyeva adlı bir hanımla. Şirket Amerika ve Azerbaycan vatandaşı Ülker Nuriyeva tarafından Mikhail Necefov adına qurulub. Mikhail Cabbarov'un tapşırığı ile. Bak bu kızdı Ülker Nuriyeva. Bir de Ülvi Məmmədov var. Bir şirketi Ülker Nuriyeva ile açıblar. Bu şirketi açtıktan sonra demek Mikhail Cabbarov'un adına büyük bir tane villa, yani obyekt alıblar 6 milyon 700 bin dolar değerinde. Mən o obyekti de size göstereceğim. Bir dakika, o kadar burada şeyler, mövzular var ki. Bu neçə gündə o kadar məlumatlar gəlir. Dəhşət. Hamısını bir-bir sizə təqdim edəcəm. Ülker Nuriyeva. Ülker Nuriyeva. Ülker Nuriyeva'nı yaxından göstereyim size. Ülker Nuriyeva bu xanımdır. Amerika ve Azerbaycan vatandaşıdır. Orada Ülker Nuriyeva vasıtasıyla görürsüz. Mikhail Necefov, Nərminə. Bu Mikhail Necefov kimdir? Mikhail Necefov'u size təqdim edeceğim hal-hazırda. Bir dakika. Mikhail Necefov'u size təqdim edeyim. Mikhail Necefov bu olan. Mikhail Cabbarov'un Batsın nerede? Azer Lotereya'da hemen bu Mikhail Necefov Azer Lotereya Mikhail Cabbarov vasıtasıyla açılıb. Nezareti Mikhail Cabbarov edir Azer Lotereya. Demek Mikhail Necefov. Mikhail Cabbarov'un Azer Lotereya himayədarı kimi adı hallanır. Belə bir məlumatlar gedib. Mikhail Cabbarov'un adı Azer Lotereya'nın himayədarı kimi. Azer Lotereya'nın niyə bunlar Azer Lotereya'ya bu qədər önəm verirlər? Çünki çeşitli pulların yuyulmasında
uduşların bu qumar uduşlarının restoranların, yol tikintisinin, restorasiyanın, idman yarışlarının önəmi çoxdur. Ən çox ölkəmizdən pullar bu vasitələrlə çıxarılır. Bir neçə gün öncə mən sizə dedim ki, İlham Əliyevin BBC nəvələri Hacıyevlər Alişanovla birlikdə, Mütəllim Alişanovla birlikdə, daha doğrusu Mütəllim Alişanovla birlikdə deyil, Hacıyevlər Las Vegas'da, Ramin Hacıyev Las Vegas'da özü üçün restoran açıb. Alişanovu da aparıb həmin restorana, rəhbərliyinə təyin edib. Ancaq açdıqları restoran, əlbəttə ki, orada Alişanovla birlikdə adları hallanır. Nəysə, o məsələyə sonra qayıdacaq. Mikail Cabbarovun yeznəsi Mikail Nəcəfov haqqında danışaq. Mikail Nəcəfov vasitəsilə və bacısı Nərminə vasitəsilə Mikail Cabbarov öz pullarını nə Asiya, nə Virgin adalarına, nə bilim, nə Avropaya birbaşa hara yatırır? Azərbaycandan oğurladıqları pulları Amerikaya gedirlər, Amerikada şirkət açırlar. Şirkət üzərindən konkret olaraq orada milyonluq 6 milyon 700 min dollara bir dənə villa alıblar. 2 milyon 400 minə də hal-hazırda qiyməti 2 milyon 700 min dollardır. Bir dənə villa alıblar. Villanın birinin qoymuşam ekrana. Başlanğıcda bilirsiniz ki, digərini də mən sizə hal-hazırda göstərəcəm. Digəri villa deyil, daha doğrusu böyük bir obyektdir. Bu böyük bir obyekti də 6 milyon 700 min dollara alıblar. Demək, baxaq görək, Azər Lotereya ASC-nin təsisçisi Azərbaycan Respublikasının İqtisadi İnkişaf Nazirliyidir. Malların satış və xidmət və s. Demək, Azərbaycan Respublikasının İqtisadi İnkişaf Nazirliyidir. Yəni, bu Mikail Cabbarovun vaxtında, deyəsən, bu rəhbərliyə gəlin baxaq. Azər Lotereya ASC-nin idarə heyətinin hal-hazırki sədri Zafer Rəisoğludur. Zafer Rəisoğludur. Müşavir isə Azər Lotereyanın müşaviri isə baxın, burada da yazılıb müşavir Mikail Nəcəfovdur. Yəni, Mikail Cabbarov öz yeznəsini Azər Lotereyaya müşavir təyin edib. Yəni, bu Azər Lotereya Dəmirören şirkətinə, yəni Erdoğan'ın qohumlarına verilməmişdən öncə burada konkret olaraq Mikail Cabbarovun kurasiyasındadır. Bilirsiniz ki, Azər Lotereya ilə vasitəsilə də həm Azərbaycan xalqının sömürülməsi faktı ortadadır. Mikail Cabbarov, bu günləri aldığım məlumat Mikail Cabbarovla bağlı o qədər şərəfsiz, o qədər namussuz, o qədər üzdəniraq bir gədədir ki, içəri şəhərdə olanda ağına bozuna baxmayaraq o memarlıq nə bilim nə şeyinin sədri olanda Mikail Cabbarov bir dəqiqə tarix İçəri şəhər dövlət tarix və memarlıq qoruğu idarəsinin rəisi olanda İçəri şəhərdə demək insanlara qarşı öz vəzifəsindən sui-istifadə eləyərək insanları evindən çıxartdırıb, orada restoranlar tikdirib, nə bilim orada neyniyib. Əməlli başlı içəri şəhərdə olanda bu babat oradan pul qazanır. Yəni, belə bir şərəfsiz adamı indi gətirib qoyublar hər şey naziri. Bütün ölkədəki, hal-hazırdakı paşa evlərin
kadr islahatını tapşırıblar bu Mikhail Zapparova. Mikhail Zapparov da özüyle salam veren, salam alan, görüştüğü, vuruştuğu, çapıştığı kim varsa hamısını yüksek vəzifelere təyin edib. Özdəki bir daha deyirəm, pulu Azərbaycana yatırmırlar. Pulu birbaşa Amerika'da 3 tane şirkət açıblar. 3 tane şirkət vasitəsilə Amerika'ya yatırırlar. Onlardan biri şirkətin birini göstərdim sizə. İndi ikincisini də bir dəqiqə təqdim eləyirəm. Sankorp şirkəti var burada. İkinci şirkəti də təqdim eləyirəm. Bir dəqiqə. Demək, ikinci şirkət də budur. Mikhail Zapparovun yeznəsi və adaşı Mikhail və doğma bacısı Nərminə adlarına açılmış Amerikadakı şirkət. Burada da Strasburg Delay'da deməli Mikhail Zapparov və Mikhail Nəcəfov və arvadı. Burada görürsünüz, Ülvi Məmmədov yazılıb. Ülvi Məmmədov da Amerika'da əgər Google'da axtarış etsəniz, mən sizə şəklini də təqdim eləyəcəm. Özünüz görərsiniz ki, bu Ülvi Məmmədov da oradakı maklerlerden biridir. Deyəsən, bunların oraya yerləşdirdiyi adamlardan biridir. Həmin bu şirkəti açıbdır Məmmədov Ülvi Mikhail Nəcəfova. Sonra Məmmədov o Ülvünün adını çıxardıblar oradan. Mikhail Nəcəfovla Mikhail Nəcəfovla Nərminə Nəcəfovan adına keçiriblər. Görürsünüz, burada başlanğıcda Mikhail Nəcəfov yazılır, adres falan, hər bir şey. Mikhail Nəcəfov, Məmmədov Ülvi, təsisçilər Mikhail Nəcəfov və Ülvi Məmmədov 2022-ci il. Burada baxın, təsisçilər Mikhail Nəcəfov, Ülvi Məmmədov 2023-cü ilin mart ayı. Sonra burada nə baş verir? Təsisçilər Mikhail Nəcəfov və Nərminə Nəcəfova 2023-cü ilin avqustun 25-i. Burada sonuncu. Görürsünüz, Nəcəfova Nərminəni burada. Nəcəfova Nərminə artıq burada təsisçilərdən birinə çevrilib. Yəni Ülvi Məmmədov o makler kimi sıradan çıxarılıb. Sonra Mikhail Cabbarov'un bacısı Nərminə Nəcəfova gətirilib ora. Ülvi Məmmədov'u da mən sizə bu dəqiqə göstərirəm. Ülvi Məmmədov. Ülvi Məmmədov Amerika'daki Ülvi Məmmədov boğlandı. Boğlan Amerika'da Azərbaycanlıların, Azərbaycanlıların yox ha, Azərbaycandakı məmurların Azərbaycandan oğurladıkları pulları şirkət quran, yəni bir belə deyək makler kimi orada fəaliyyət göstərir. Bu Ülvi Məmmədov, yeri gəlmişkən Ülvi Məmmədovun qardaşı da bu işlerle məşğuldur. Bu da onun qardaşıdır. Miami'de, Florida'da Ülvi Məmmədov. Miami'de, Florida'da Azərbaycanın oğurlanan pulların orada əmlakların, daşınmaz əmlakların alınmasında necə deyərlər, Azərbaycan məmurlarına yardımcı olurlar. Mən burada demək bir dəqiqə bir şey göstərmək istəyirəm sizə. Biraz bu 796, 16 796.
Strasbourg-Lyon. Baxın, elə vuran kimi burada çıxır. Sizə alınan evi göstərəcəm. Diqqətlə izləyərsiniz məni, alınan evi göstərəcəm. Özünüz baxın, görün. Mikhail Cabbarov orada hansı evi alıbdır. Burada baxın, görürsünüz, baxın, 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 baxın. Bu evdi, şəkillərinə baxın. Bir dəqiqə. Demek burada şəkillərinə gəlin baxaq. Alınan ev bu evdir. 2 milyon bir dəqiqə göstərim. Burada baxın, hal-haz 2 milyon 400 min dollara alınıb. 2 milyon 400 min dollara alınıb. 2-si 10-cu ay 2022-ci ildə. Hal-hazırdakı qiyməti 2 milyon 800 min dollardır. 2 milyon 800 min dollardır. Şəkillərə baxın. Aldıqları evə baxın. Hamısı sizin pullarınızı alınıb. Azərbaycan xalqının pullarını alınıbdır bunlar. Görürsünüz də villaya baxın. Bu da bunun baseynisidir. Paylaşın, Mikhail Cabbarov özü də baxsın. Villanın baseynisi içəri tərəfdən girişidir. Həmin bu villadır, baxın. Ortadakı villa. Hər yer, görürsünüz, ən bahalı yerdə alıblar. 8 dənə hamamı var, 4 dənə yataq otağı var, 8 dənə də Bax, bax, baxın görün haralardan, sizin bizim pullarımıza görün gedib hardan ev alırlar, evin girişinə baxın. Bunlar bir dəqiqə. Bu da buranın istirahət zonasıdır. Yəni restoran da var, filan da var. Bu nədir? Sunbridge. Bu evi alıblar. 2022-ci görürsünüz, yazılıb ki sold, yəni satılıb. İkisi 10-cu ay. Oktyabr ayında alıblar. Keçən ilin oktyabr ayında alıblar. Geçen ilin oktyabr ayında alıblar. Buradaki qiymətlərə də baxın. Həmin ərazidəki qiymətlər də 2 milyon 800 min, 2 milyon 500 min, 2 milyon 800 min. Varlıların yaşadığı bir məhəllədir, məhəllədir. Varlıların yaşadığı bir məhəllədir. Mikhail Cabbarovun aldığı bu villa. Geçək növbəti. Deyəcəksiniz ki, bunu hardan bilirsiniz, alıblar. Bax, burada mən sizə göstərəcəm. Bir dəqiqə. Property IQ-də kimlər tərəfindən alındığı da burada göstərilir.
Kimler tarafından aldığı da burada göstərilir. Həmin bu villanın, bakın burada bir daha göstereyim. Alacadır. Həmin bu villanın Mikail Nəcəfov və Nərminə Nəcəfov tərəfindən alınması ilə bağlı aşağıda məlumat var sahibləri. Bir dəqiqə. Sahibləri. Məcbur bunu. Dəqiq göstərmədən ötürü mən sizə. Sahiplerini göstereceğim. Deməli aşağıda görürsünüz de yazılıb ki sahipleri bakın. Həmin adresdir. Bu villadır. Yuxarıda yazılıb 16796 Strasbourg Ellen Delray Beach Florida. Florida'da alıblar. Sonra da aşağıda yenə həmin bu 5216 SK Fit Originally Build 2016-cı ildə tikilibdir. 4 otaqlıdır. 4 yataq otağı var, 8 dənə hamam otağı var, yəni bathroom hamamı var. Sahibləri nə yazılıb bura? Diqqət edin, owners, yəni sahibləri Mikail Nəcəfov və Nərminə Nəcəfova. Baxın, bir də diqqətlə baxın, görürsünüz. Sahiblərini də mən sizə burada göstərirəm. Sahibləri o yuxarıdakı bu villanın sahibi adresi görürsünüz. Həmin villadır. 4 otaqlı, 8 hamamlı. Burada da həmin adresdir. Sahiblərini də göstərir. Burada Mikail Nəcəfov və Nərminə Nəcəfova. Düzdür, mənə bu məlumatı atdılar. Amma mən özüm istədim ki, yoxlayım və sizlərə təqdim eləyim. Bu demək bu villanı açıblar bir dənə şirkət. Səhv etmirəmsə, Florida'da açdıqları AI Co. LLC ilə yoxsa Suncorp şirkəti ilə açıblar. 3 dənə şirkət açıblar bunlar. Biri Suncorp LLC-dir, digəri AI Co. LLC Hollywood'da açılıb bu. Sonra biri də var idi. Onun da bir dəqiqə adını sizə deyəcəm. Alter Fox Properties. Alter Fox 3 dənə şirkət açıblar. 3 dənə şirkət açıblar. Alter Fox Properties LLC, Suncorp LLC, bir də AI and Co. LLC Hollywood'da. Digər bir öbürsü villanı da mən sizə təqdim eləyəcəm. Ona da bir baxın. Öbürsü villa.
Obersi villanda hal-hazırda təqdim eləyəcəm. Ona da diqqətlə baxarsınız. Bu villa deyil, bu əslində bu daha böyük bir NDX Highway Hollywood. Deməli 16 10 Bir dəqiqə. Deməli, burada indi hal-hazırda məlumat gəlir ki, Ülkər Nuriyeva Samir Nuriyevin arvadıdır. Samir Mikailin müavini olub içəri şəhərdə işləyəndə. Mikail gedəndə də onu öz yerinə təyin edib. İndi Samir administrasiyanın rəhbəridir. Mikail və Samir, prezident aparatının rəhbəri Ülkər Nuriyeva deyir, Samir Nuriyevin arvadıdır. Görürsünüz, Ülkər Nuriyeva hal-hazırda prezident aparatındakı Samir Nuriyevin deyir, arvadıdır. Samir Nuriyevin arvadıdır. Bax, gör bunlar nə qədər ölkəni talan eləyirlər. Baxın, aldıqlarından biri də budur. O, Hollywoodda açılan şirkətə də Ülkər Nuriyeva ilə birlikdə bunu alıblar, böyük bir obyekti alıblar. Bax, bu obyekti. 6 milyon Hollywoodda bunu alıblar, 6 milyon 778 min dolar, 778 bin 700 dolara alıblar. 16 10 Dixie Hivi Hollywood FL 33020. Bu dəqiqə buna da baxın. Demək NDX 16 10. Ne? İstəyirəm ki bunu da göstərim size. Bu illanı təqdim eləyəksə, baxın. Biraz bu araşdırma olduğuna görə biraz yorucudur. Baxın, burada həmin bu adresdə alıblar. Hollywoodda açdıqları şirkətə 6 milyon 778 min 700 dollara alıblar. Böyük bir obyektdir. Bu obyekti tamamen alıblar. Hollywood olduğuna görə, bilirsiniz də Hollywood bahalı yer olduğuna görə də orada da buna bu qədər pul xərcləyiblər. 6 milyon 778 min dollara. Biz tapıb üzə çıxartdığımız iki dənə bu obyektdir ki, əmlakdır, biri villadır. O villanın qiymətini 2 milyon 400 min dollara gördünüz alıb. Hal-hazırdakı qiyməti 2 milyon 800 min dollardır. Bunu isə alıblar 6 milyon 778 minə.
Bu da ki böyük obyektdir, bu da Hollywood'dadır. Bunu da Samir Nuriyev'in arvadı deyir, Ülker Nuriyeva ilə birlikdə alıblar, Mikail Nəcəfov. İkisi təkcə bu iki əmlak məlumdur. Bu iki əmlakın qiyməti 11 milyon dollardır. 11 milyon dollardır. 11 milyon dollardır. Təsəvvür eləyin, iki dənə gözlərini qırpmadan Amerikada üç şirkət açıblar. Birinə, villanın birinə 2 milyon 400 min dollar veriblər. Digərinə isə, necə deyərlər, 6 milyon 700 min dollar pul xərcləyiblər. Demək, burada konkret olaraq bir dənə də məlumatı dostumuz qeyd eləyir. Yazıb ki, Mikhail Cabbarov'un münasibət saxladığı bir oğlan var. Yəni, Mikhail Cabbarov konkret olaraq o da üzdən ıraqdır. Mikhail Cabbarov'un oğlanının adı da Azər Rızaoğlu, Süleymanov. Süleymanov Azər Rızaoğlu. Demək bu Süleymanov Azər Rızaoğlu əvvəllər Philip Morris'in Azərbaycandakı maliyyəsində işləyirdi. Sonra Mikhail bunu soxdu aksizlər və markalanmalı malların dövriyyəsinə, Nəzarət Baş İdarəsi rəisi vəzifəsinə, gömrükdə. Konkret olaraq bununla bağlı da yenə məlumat açıbdır. Aksiz və markalanma malların dövriyyəsi Nəzarəti Baş İdarəsi Süleymanov Azər Rızaoğlu. İddia olunur ki, Mikhail Cabbarov bu Azər Rızaevlə birlikdə necə deyərlər, oğlan oğlana sevişirlər konkret olaraq. Baş İdarə Rəisi Süleymanov Azər Rızaoğlu. Aksiz və markalanmalı malların dövriyyəsinin Nəzarət Baş İdarəsi. Valla biabırçılıqdır. Mən söz tapmıram bunlar haqqında deməyə. O qədər iyrənc bir məlumatlar gəlir ki. Hələ başqa Anar Əlizadə, Adnan Əhmədzadə, qardaşı Xəyal Əhmədzadənin İsveçrədə aldığı 15 milyon dollarlıq villanı da hazırlayıram. Onu da sizə təqdim eləyəcəm. O qədər məlumat var ki, yəni təkəm deyə bir şeylər, bir çox bu mövzuları tam hazırlaya bilmirəm. Əslində bunu bir başqa vaxtı qısa bir formada hazırlayıb sizə təqdim eləyəcəm ki, daha rahat şəkildə bunu paylaşasınız. Mikhail Cabbarov. Mikhail Nəcəfov. Yeri gəlmişkən Rövşən Nəcəfovdur familiyası. Bir də ki, SOKAR'ın yeni vitse prezidenti Kənan Nəcəfovdur. Maraqlıdır ki, bu Nəcəfovlar Mikhail Cabbarov'un necə deyərlər, bu Nəcəfovlar familiyası Mikhail Cabbarov'un ən yaxınında olan adamlardır. Bir daha deyirəm, SOKAR'ın yeni prezidenti Rövşən Nəcəfov, sonra Kənan Nəcəfov, Kənan Nəcəfov vitse prezidentdir. Bir də ki, Azər Lotereyadakı Mikhail Nəcəfov, o da ki, Mikhail Cabbarovun bacısının əridir. Və bu adamların hamısı, bu Nəcəfovlar yerləşdirilib dövlətin ən belə deyək strateji strukturlarına. Və bunlar vasitəsilə Mikhail Cabbarov Azərbaycandan yığdığı pulları nəinki indi mən baxdım burada Nərminə Nəcəfovan adında Çexiyada da şirkət açılıb. Sonra birbaşa ilə Amerika'da şirkət açılıb. Bunlar birbaşa bütün bu varı dövləti əvvəl daşıyırdılar Britaniyaya. İndi Britaniyanı da göstərəcəm sizə. Təsəvvür eləyin ki, Britaniyada eyni adresdə nə qədər Azərbaycanlı şirkət açıb. Yəni bir deyil, iki deyil, beş deyil, on deyil.
Çay hesabı yoxdur şirkətlərin. Bütün bu Azərbaycandan oğurlanan pulların hamısına ya Çexiyada şirkət açırlar, ya Britaniyada şirkət açırlar və sürətlə Azərbaycandan ötürürlər Britaniyaya və başqa belə deyək ölkələrə. Biz nəyə görə Çexiyadakı, İsveçrədəki, Almaniyadakı, Britaniyadakı şirkətləri açıb ortaya qoya bilirik? Çünki bunlarla bağlı reyestr məlumatı var. Reyestrə girib bunların adını yazırsan, adlarına olan şirkətlər ortaya çıxır. Məsələn, özlərinin adına açdılar şirkət, biz bunları ifşa elədik. Bir müddətdən sonra nə edirlər konkret olaraq? Ya arvadlarının adına açırlar, ya nə bilim baldızlarının adına şirkət açırlar, ya əmləri oğlanlarının, ya nə bilim sürücülərinin və s. Bu adamların adına açırlar. Çox da uzağa gedə bilmirlər, çünki uzaq adamların adına şirkətlər açılarsa, sonra problem yarana bilər, bunların pulunu azərbaycanlılar fırlada bilər. Ona görə də çox da yad adama güvənmirlər. Məsələn, tutaq ki, Ülvi Quliyev arvadı Aynurun adına şirkət açıb, bir də ki, oğlu Orxan Quluzadənin adına şirkət açıb. Bax, bu AI and CO LLC-nin burada bir daha göstərirəm. Demək, bu Ülkər Nuriyeva məyərmiş Samir Nuriyevin arvadıymış. Baxın, bayaqları sizə adresi göstərdim. Baxın, görürsünüz mü? Altda yazılıb 16-10N Dixie Highway Office 102 Hollywood. Görürsünüz kimlərin adına? Nəcəfov Mikayıl və Nuriyeva Ülkər. Bu ikisinin adına açılıb şirkət. Bu şirkətin üzərindən də Hollywoodda 6 milyon 700 min dollara şirkətin adını da göstərirəm burada. Yuxarıda görürsünüz adı da, kodu da, hər şey də burada yazılıb. Bu şirkətin adından konkret olaraq böyük bir obyekti alıblar orada özləri üçün. Hələ bu Nuriyev təzə prezident aparatına keçib. Görün, indi biraz bu qalandan sonra Azərbaycanda nə var, nə yox, hamısını daşıyacaqlar Amerikaya, Avropaya. Yəni, daşıyan daşıyanındır da. Adres 1610. Əli Nağıyev, diqqətlə bax, 1610 Dixie, AV Hollywood, FL 33, 020. Gördünün, ay Əli Nağıyev. Bu da ki, həmin adresdir. Bax, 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 burada bir də göstərəm. Həmin adresi bir daha göstərəm. Görürsən, 16N Dixie Highway Office 102 Hollywood. FL 33020. Nuriyeva Ülkər. Hər ikisi həmin adresdə qeydiyyatdadırlar. Bu obyekti də alıblar özləri üçün orada. Necə deyərlər, şəllənirlər. Daha doğrusu orada şəllənmirlər. Azərbaycanda olurlar. Sadəcə o obyektləri də açıblar ki, sabahları qaçanda rahat qaça bilsinlər. Sonra da bizə deyirlər ki, oturmuşsan Avropada Azərbaycana nə bilim siyasət görürsən. Biz heç olmasa Avropada Azərbaycan xalqının pulunu oğurlamamışıq, öz hesabımıza oturmuşuq. Ancaq faktiki olaraq prezident aparatının rəhbəri Samir Nuriyevin arvadı Ülkər Nuriyeva Mikayıl Cabbarovun yeznəsi ilə birlikdə 6 milyon 700 min dollara böyük bir Hollywoodda əmlak alıb. Mikayıl Cabbarovun bacısı Nərminə Nəcəfova isə Mikayıl Nəcəfovla birlikdə Floridada 2 milyon 400 minə başqa bir obyekt alıb. Qalan hələ davamı var, bu davamı 3 dənə şirkət açılıb. O birisi şirkətə nə alınıbsa konkret olaraq necə deyərlər
Onu hələ tapmamışam, onu da tapacağım, sizlərə təqdim eləyəcəm. Araşdırmalarımız davam eləyir. Araşdırmalarımız davam eləyir. Yeri gəlmişəm, buradan sizə göstərim. Bir də bu gədə var, bu gədə. Xəyal Əhmədzadə, bax bununla da bağlı geniş məlumatlar toplayıram. Bu da Adnan Əhmədzadənin qardaşıdır. İsveçrədə yaşayır. İsveçrədə yaşayır və İsveçrədə bir dənə villanı hardasa 15 milyona İsveçrə frankına alıb, o villada birinci arvadına verib, ikinci arvadı üçün isə yeni bir villa tikir, onu da mənə sənədlərini atacaqlar. Bax bu gədə Sokar Trading-də çalışan illik bax bu şərəfsiz gədənin İllik bax bu şərəfsiz gədənin qazancı buna illik 700 min dollar maaş verirlər. 700 min avro. Səhv etmirəmsə 700 min avro, 800 min avro daha doğrusu 800 min avro bu gədiyə illik maaş verirlər. Hələ bunun maaşı da, bunun villasının qiyməti 800 min avro nədir? Villanın qiyməti 15 milyondursa, 2 dənə villana, villaya 30 milyon pul verirsə, hələ Fransada da var bunun obyektləri. Bir dəqiqə onun videosunu da göstərim isə. Oturub bunların, bunlar Azərbaycanın oğurlasın, biz də bunların videolarını baxın. Baxın, bax, bu villanı görürsünüz. Bu villanı da Xəyal Əhmədzadə özü üçün alıb bu villanı. Bu villanı Xəyal Əhmədzadə özü üçün alıb. Görürsünüz nə boyda villadır? Xəyal Əhmədzadənin aldığı villada budur. İsveçrədə alınan villa. Bunun da baseynisi var. Böyük bir ərazidə yerləşir. Ən bahalı, İsveçrədə ən bahalı ərazilərdən birindədir. Yanındakı, təsəvvür eləyin ki, Xəyal Əhmədzadənin yanındakı villa Səudiyyə Ərəbistanında hansısa şeyxin qızı alıbdı o villanı. 15 milyona yanındakı villa alınıb 15 milyona bu villa ondan daha yekədir. Yəni bu villa ondan daha yekədir. Bəlkə də bunun qiyməti bir 15 milyon nədir? Bir 20 milyon zat var. 20 milyon İsveçrə frankı 20 milyon dollara, 20 milyon avroya bərabərdir. Mikail Cabbarovla bağlı araşdırmalarımız davam eləyir. Villaları, nə bilim, obyektləri, sənədləri ilə birlikdə hamısını paylaşacağım. Niyə birinci video çəkib videoda göstərirəm? Sonra bilirsiniz, sənədləri paylaşan kimi kimlərsə götürür öz adına çıxır. Ona görə də çalışıram ki, birinci video çəkib, ondan sonra paylaşaq, baxaq görə kimlər hansı adla paylaşacaqlar. Bülbül Əliyev deyir ki, əlbir olub Azərbaycanı dağıdırlar. Əlbir olurlar da, bəs onlar əlbir olursa, biz də dəvət edirik ki, gəlin biz də əlbir olaq. Bu şərəfsizlərin Azərbaycan xalqından oğurladığı, Azərbaycan xalqından oğurladığı, necə deyərlər, əmlaklara, bax. Kamaləddin Heydarovun oğlu ilə bağlı araşdırma aparıram. Oğluna baxın bunun. Gədə petuxlara oxşayır. Soram kimlə bağlı araşdırma aparıram. İlham Əliyevin Cahangir Əsgərovun qızıdır bu. Cəmilədir deyəsən adı. Cəmilə Əsgərova. Cəmilə Əsgərova ilə bağlı araşdırma aparıram. Cəmilə Əsgərova, Qazelli'nin rəhbəri, bax bu qızdır. Cəmilə Əsgərova. Bu qız İlham Əliyevin
nikahdan kənar tutub, belə deyək, zad elədiyi qızdı. Bunu ərə veriblər, Azərbaycana deyəsən buraxmırlar, xaricdə yaşayır. Bundan olan İlhamın bundan olan uşağını da güya yetimxanadan götürülmüş uşaq kimi Leyla Əliyevaya, Leyla Əliyevanın qızı var, Əminə. Həmin Əminə bax bu qızdan olub, İlham Əliyevin nikahdan kənar intim münasibətdə olduğu Cahangir Əsgərovun qızıdır bu, Cəmilə Əsgərova. Cəmilə Əsgərovanı ərə veriblər. Cəmilənin bacısı da var. Burada bacısı ilə birlikdədir. Görürsünüz. Bacısı ilə birlikdə. Bacısının adı nə idi bunun? İqnacio Qoraci. Cəmilə Əsgərova deyəsən İqnacio Qoraci ilə yoxsa kimlə? Hə, İqnacio Qoraci deyilən burada yazılıb da aşağıda. İqnacio Qoraci, Cəmilə Əsgərova. Bu gədəylə evləndiriblər bunu. Bax, bu oğlanla evləndiriblər. Xaricdə bunun üçün yaxşı şərait yaradıblar. Özü üçün orada Azərbaycan xalqının pullarına şəllənir. Sonra burada kimlər var, kimlər yox. Bu qadın isə bununla bağlı da məlumat verəcəm sizə, Nigar Əliyeva. Bu Nigar Əliyeva isə Mübariz Mənsimovun kirli işlərində rol oynayan əsas adamlardan biridir. Yəni Malta, Mübariz Mənsimovun Maltada açdığı şirkətlərdə əsas figur budur, bu qızdır. Nigar Keating, bunun da əri xaricidir. İngilisdir deyəsən, yoxsa nədir? Nigar Əliyeva, Mübariz Mənsimovun qara işlərini görən Maltadakı adam. Burada gördüyünüz kimi Mr. Garvan Keating, Ambassador of Ireland, Mr. Mark, deməli, bu İrlandiyanın ambasadorudur, Garvan Keating. Garvan Keating İrlandiyanın ambasadorudur, ambasador nədir? Demək, Nigar Keating də onun arvadıdır, bax bu həmin qızdır, Nigar Keating. Mübariz Mənsimovun Maltadakı, demək, biznesindəki əsas adamlardan biridir. Bunları niyə göstərəmsə, ona görə göstərəm ki, baxın sən, sənətlərdir, görürsünüz hamısı sənətlərdir. Sadəcə bunlara vaxt lazımdır ki, bunların hamısını sizə təqdim edeyim. Görürsünüz şəkillərdir, sənətlərdir. Baxın. Sokar Wedding Company Limited. Nigar, hal-hazırda Nigar Əliyeva hal-hazırda da Mübariz Mənsimovla birgə çalışır. Diqqət edin, Sokar Wedding Company Limited. Yəni, Sokarla, Mənsimov deyir ki, güya Sokarla nə bilim, nə. Amma Sokarla birlikdə görün nə qədər maxinasiya var. Maltadakı şirkətlərin burada demək Palmaliyə aid Palmalinin qolları gəlir buradan birləşir. Alaaddin Aykaçdan keçir. Sokar Wedding Company Limited-ə sonra da burada da Nigar Əliyevanın qeydiyyatda olduğu ünvanlarda Sokar Wedding Company-nin buna baxın, Nigar Əliyevanın qeydiyyatda olduğu adresə
Sokar Betting Company Limited hemen orada açılır ve bu işlerle bunlar Azerbaycan halkının neftinin pullarını taşıyırlar. Nefti satırlar. Sokar'ın sattığı neft var ha. %99 faizi Azerbaycan'a gelmir. Avrupa'da, Britanya'da, İsviçre'de bir sıra ölkelerde xüsusən məndə olan məlumata görə İsveçrə bankına köçürürlər. İsveçrədə böyük obyektlər alıblar. Yəni ağınıza gəlməyəcək rəqəmlərdə əmlaklar alıblar və burada konkret olaraq özləri üçün cənnət yaradıblar. Yəni milyardlarla pul. Milyardlarla pul. İtalya, İspanya, İtalya'nın şehirleri Monaco, Monte Carlo, ne bileyim Lüksemburg, İsviçre, Britanya, Fransa, Almanya, Çexiya, şehir şehir. Büyük şirketleri alıplar, büyük obyektleri alıplar. Görün Azerbaycan'da ne kadar pul var ki? Bunlar bu kadar Avrupa'da hara baxırsan obyektler, hara baxırsan şirketler, hara baxırsan villalar, maşın galeriyası vesaire vesaire. Bak bak Nergiz'in kızının adına açılan Britanya'daki Nergiz'in kızının adına açılan Ayda Mahmudova'nın adına açılan Britanya'daki Tazuna Limited, Tazuna şirket. Azerbaycan direktörü Ayda Mahmudova. Tazuna Limited. Elmira ise Nazım İbrahim Bey, Nazım İbrahimov, keçmiş neydi bunun adı? Keçmiş diasporanın sədri Nazım İbrahimov. Adına açılan IREC International. IREC International. Nazım İbrahimov'un adına hatta Amerika'da bir neçə şirket açılıb. Interior LLC, Construction Incorporation New York'ta falan. Gidip Amerika'da tikinti şirketi açıblar ay zaman. İndi bir xiyar deyir çıxıb deyəcək ki mübarizlə işin olmasın, kasıblara kömək edir. Ülker Nuriyeva Samir'in arvadı değil. 100% DTK utkasıdır. Buraxırlar ki Mikail'dan fikir yayındırma. Valla indi tanıyan adam deyir ki Samir Nuriyev'in arvadıdır Ülker. Bilmirəm indi ola bilər. Yəni faktlığında qalır ki Mikail Cabbarov hələ elə çox qısa bir müddətdə öz bacısının adına bir neçə dənə mülk alıb. Yəni öz yeznəsi ilə birlikdə 11 milyon dollar. Yəni birdən-birə bunların 11 milyon dollar pulu hardan peyda oldu? Bunlar nədən qazandı 11 milyon? 11 milyon dollar obyektə veriblər. 11 milyon dollar iki dənə obyektə veriblər. Bir villa alıblar. O villanın nə bilim aylıq xərci elə nə qədərdir? 2 milyon 400 min dollarıq. Gördünüz də hardaydı villa. İndi görün bunların nə qədər pulu var ki, nəqd 2 milyon 400 minə təkcə bir villa alırlar. Bir dənə obyektə 6 milyon 700 min dollar alırlar. İndi özünüz fikirləşin görün bunlardakı pulun miqdarı nə qədərdir.
Bunlar yaxşı bilirlər ki, sabahları hakimiyyətdən vurulandan sonra Amerika'da açdıqları, nə bilim, Britaniyada açdıqları şirkətlərin çoxu bunların, şirkət deyirəm, əmlakların çoxu bunların əlindən alınacaq. Məsələn, Cahangir Hacıyevin arvadına məxsus bir çox mal, mülk əlindən alındı. Cəlal Əliyevin qızının adına 20 milyon dolar yoxsa nə qədər pullarını aldılar, yəni mülklərini aldılar əllərindən. Bunlar bunu bilə-bilə aparıb bu ölkələrdə özləri üçün neynirlər, əmlak alırlar, mülk alırlar. Amerikada da aydın məsələdir ki, bunlar hamısı registrasiya açıqdır. Girib ad familiyasını yazanda ortaya çıxır. Sabah hakimiyyət Azərbaycanda devrilən kimi bir çox ölkələr bu əmlaklara, daşınmaz əmlaklara və şirkətlərə həmin ölkələrdə əl qoyacaqlar. Bunun heç birisi də Azərbaycan xalqına çatmayacaq. Buna əmin ola bilərsiniz. Çünki Azərbaycan hakimiyyəti Dünya Bankından kifayət qədər borc götürüb. Bilmirəm, ümumilikdə Sokarla Azərbaycanın dövlət borcu 20 milyarddan çoxdur. 20 milyard dollardan çoxdur. İndi özünüz fikirləşin ki, 20 milyardı bəhanə eləyib xalqa məxsus olan bu əmlakları Əliyev rejimi devrilən kimi kimlərin əlinə keçəcək? Belçika'da, bax Belçika'daki səfirliyin yerini alıblar. Belçika'daki səfirliyin İlham Əliyev açılışına getmişti 2019-cu ildə. Mayın 13-ü idi, 13-ü gedə bilmədi, biz oradaydıq. Deyəsən, onun sabahsı günü getmişti. Belçika'daki səfirliyin binasını alıblar, söküblər. Sıfırdan mərmərdən orada, baxın orada gedib baxsas Brüsseldədir. Brüsseldə gedib Azərbaycan səfirliyinə baxsas konsolosluqdur ya səfirlikdir. Ətrafındakı binaların hamısı tarixi binalardır, daşdandır. Azərbaycan səfirliyinin binası nədən tikilib? Mərmərdən tikilib. Başdan ayağa mərmərdir. Arxa tərəfində də böyük, belə deyək, dincəlmək üçün bağı var. Şəxsi İlham Əliyev ailəsinə məxsusdur. Alırlar obyekti, sonra Azərbaycan dövlətinə icarəyə verirlər. Təsəvvür edirsiniz, obyekti alırlar öz mülkləri kimi, sonra Azərbaycan dövlətinə baha qiymətə icarəyə verirlər. Bax belə Avropada bu işlərlə məşğuldular. Niyə o icarəyə verirlər? Çünki yüksək məbləğdə qara pulların Avropada rahat dövrəsindən ötürü bu işləri görürlər. Yəni dövlət büdcəsindən verilir o mülkə, mülkün sahibi də özləridir. Onunla da başqa-başqa işlər görürlər Avropada. Bugünlük məlumat bu qədər. Çalışacağım ki, bir daha deyirəm, o sənədləri Facebook'ta da paylaşım. Mikail Cabbarov'a ait. Kim istəyirsə saytında yazmaq falan, əgər belə dalı çatırsa. Çünki Mikail Cabbarov'la bağlı mən baxıram. Ümumiyyətlə Paşayevlərlə bağlı, Cabbarov'la bağlı heç bir məlumat yoxdur. Kifayət qədər məlumat yoxdur bu verdiyimiz məlumatda. Deyəsən saytların hamısına qadağa qoyublar. Əsas monopoliya bu dəqiqə ölkədə idarəçilik Paşayevlərin əlindədir. Ona görə də Paşayevlər haqqında saytlarda kifayət qədər yazı getmir. Heç bir normal məlumat əldə eləmək olmur. Yəni xırda məlumatdır. Tutaq ki, Mikail Cabbarov öz adamını Azərloteriyaya qoydu, filan bəşməkan. Geniş çapda məlumat yoxdur. Hələ bir Cavanşir Həsənli var idi, araşdırmacı jurnalist. Bütün bu sənədlərin paylaşılmasında əsas aktiv o idi, yazırdı, paylaşırdı. Cavanşir Həsənli birdən-birə buxarlandı. Məlum oldu ki, Cavanşir Həsənli Almaniyada özü üçün tikinti şirkəti açıb, nə bilim, binaların üstünə örtük çəkir filan. Birdən-birə jurnalist adam
Güya bu sənədləri paylaşmaqdan yoruldu, mübarizədən bezdi, keçdi oldu, nə usta. Binaların üstünə, dam örtüyünə, daş çəkməklə məşğul olmağa. Aydın məsələdir ki, burada Avropada müəyyən adamları susturmaqdan ötürü onlara deyirlər ki, bizim İsveçrədə bir dənə də dostumuz var, deyiblər ki, ged özün üçün Polşada şirkət açınan, gedib özü üçün şirkət açıb, o şirkət üzərindən buna ildə 100 minlərlə avro pul verilə, bu da özü üçün birdən-birə şəllənir, elə bilir ki, heç kimin xəbəri yoxdur. O cümlədən də bu müəyyən adamlara burada bu cür şərait yaradırlar, yəni sustururlar. Bir müddət paylaşır, sonra da baxırsan ki, yoxa çıxdı, getdi. Üçüncü şirkət hansı idi, yoxsa sonra gəlsin. Üçüncü şirkət, üç dənə şirkətdir də, biri deməli, Alter Fox Properties LLC-dir. Properties LLC, Alter Fox, biri Suncorp LLC-dir, biri də AI and CO LLC. Hollywood'dakına AI and CO LLC Hollywood'daki binaçı almışlar 6 milyon 700 minə. Onun üçün açılıb. Suncorp'daki açılıb. Florida'daki 2 milyon 400 minlik villanı göstərdim. Onun üçün açılıb o şirkət 2 milyon 400 min dollarlıq. Yəni Mikail Nəcəfov və arvadı Nərminən açdığı belə deyə şirkət. Bu birisinə vururam. Atılan məlumatı. Bu nədənsə açılmır. Bir dəqiqə mən baxım. Məlumatın biri niyə açılmır? Yeri gəlmişkən o məlumatları atandan sonra da mən özüm yoxlamışam. Yəni bunu bilin ki, yoxlanmamış məlumatı mən sizlərə təqdim eləmirəm. Özüm villaları özüm tapmışam. Yəni mənə atmamışlar. Sadəcə şirkətlərin şirkət açdıqları ilə bağlı məlumat atmışlar. Yoxsa deyəsən binaları atmışlar. Deməli yuxarıya gedə baxaq görə. Çox adam haqqında məlumat var. Mikael Alter Fox da baxaq görə bunun adresi hardadır? Strasburg. Baxaq görə bu nədir? Qardaş dedi, mən buna bir vuraq görə bunda nə çıxacaq. Bu da eyni ünvana açılıb. Eyni ünvana açılıb bu. Alter Fox da Suncorp kimi, bir dəqiqə. Yox, yox, bu biri başqadır. Suncorp-dur, baxaq görə burada nə var. Bu da eyni ünvandır. Suncorp ilə Alter Fox eyni ünvanda açılıb. Yəni o villanın olduğu ünvan açılıb. İki şirkət açılıb. Alter Fox ilə Suncorp eyni o villanı alıblar. 2 milyon 400 minə orada şirkət açıblar. İndi yəqin ki o şirkətlər vasitəsilə başqa mülklər də alacaqlar. Baxmaq lazımdır da yəni. Bunu bilirsiniz, şirkəti açdıqları ünvan vurursan, baxırsan ki, bir villadır. Aydın məsələdir ki,
Araşdıranda çıxır ki, filan vaxtı, filan villanı, filan kəsdər alıb. O cür tapırsan. Yoxsa belə şirkəti, məsələn, təhsil göstərməklə iş bitmir. Aslanov deyir ki, salam Əli, inan ki, Qabil nağıl danışır. Qabil zaten nağıl danışır. Qabil nə vaxt düz danışır? Ona 2000 adam baxır. Qabilə baxırlar Azərbaycanda gülmək üçün. İndi burada mənə baxıb gülməyəcək axı. Mən burada ciddi bir araşdırma aparıram. Elə adamların adını çəkirəm ki, o Azərbaycanda oturub mənə baxa bilmirlər. Bəziləri bilirəm ki, qorxa-qorxa evində baxır ki, birdən qonşu zad eşidər ki, Əli Oğuz'a baxırıb başımıza oyun gətirərlər. Ona görə, yəni bir daha deyirəm, qeyri-ciddi adamlar var. Bu günləri siyasi arenada olmaqlarına baxmayaraq cəmaatın başını qatırlar. Nə Qabilin savadı çatır bu sənədləri araşdırıb ortaya qoymağa, nə onun başı çatır buna, nə də ki başqa şey çatır. Onunki ancaq ola bilər ki, kimin tumanı nahardan çıxdı, filan kəs nə oldu, onun götün qayırdı, bu bunun dalını qayırdı. Onu eləyə bilər. Amma sənət məsələsi ilə bağlı onda o baş yoxdur. Yəni araşdırıb ortaya qoya bilmək. Bəlkə hazır nəsə verirlər üzündən oxuya, onu demirəm. O heç, onu eləyə bilər. Fərəh Əhmədcan. Aha, bir dənə məsələ var, bu oxum. Bu sənəti sabah göstərərəm, sabahları. Adnan Əhmədzadənin qardaşı Xəyal Əhmədzadə. Onlarla bağlı çox geniş məlumatlar var. Bir yerə toplayıb biraz çətin olur ya burada mənim üçün. Gərək ayrıca onu montaj eləyib hazır. Ona da mənim vaxtım yoxdur. Gün ərzində bilirsiniz ki, o qədər hadisə proseslərin haqqında məlumat verməli olur. Mən bir yerə toplaya bilmirəm. Mən elə sizlə birlikdə canlı yayın vasitəsilə araşdırıram, göstərirəm, təqdim eləyirəm, saytlardan tapıram. Qısa kəsmək olar bu videonu. Oradan konkret olaraq təqdim eləmək olar. Nəysə, bugünlük mənlik bu qədər. Mikail Cabbarov haqqında araşdırmalar davam eləyir. Anar Əlizadə de Mikail Cabbarovdur. Adnandı, qardaşı Xəyaldı, onların belə deyək, mafiyasıdır. Sonra bugün mənə ciddi bir məlumat verilib. Nexol Holding var Azərbaycanda, Nexol Holding. Hal-hazırda Mehriban Əliyevanın və İlham Əliyevin Azərbaycanda bütün Azərbaycandakı İdarə etmə, ticarət, tikinti nə varsa həmin bu Nexol Holding'i açıblar. Nəsib Həsənov adındakı bir adamı otuzdurublar Bakı kəndlərindən birində. Konkret olaraq Nəsib Həsənov vasitəsilə böyük bir, necə deyərlər, Azərbaycanın monopoliya alan böyük bir şirkət Holding açıblar. Daha doğrusu şirkət yox, holding. Onunla bağlı da onun Avropadakı qolu, neft alveri və s. onun Azərbaycanda təqdim olunması güya bu Nəsib Ukraynada Rusiyaya məxsus şirkətlərin alınması, Baksel, nə bilim, Azersel və s. Neftdən tutmuş tikintiyə kimi, tikintidən tutmuş belə deyə operatorlara kimi. Tez-tez əl dəyişdirirlər. Əl dəyişmələr nəticəsində əsas mülk sahibləri dəyişmir. Aydın məsələdir ki, əsas mülk sahibləri İlham Əliyev və Mehriban Əliyevadır. Sadəcə o arada gedib gələnlər var. Gah tuturlar, həbsə atırlar, gah tuturlar, nə bilim, neynirlər. Gah buraxırlar, gah yuxarıya qaldırırlar, gah təpəsi üstə aşağı buraxırlar.
O zaman kəsiyində həmin o vəzifəyə qoyduqları krisalar, siçanlar, mişollar həmin müddətdən istifadə eləyir. O qədər pul gəlir ki, deyirək ki, bundan 1 milyon, 2 milyon, 3 milyon oğurlasam nə olacaq? Götürüb 1 milyon, 2 milyonundan Amerika'da, Britanya'da, orada burada başlayırlar villa açmağa. Bu da hamısı ortaya çıxır. Nəticədə də həmin adamlar bir də görürsünüz ki, həbs olundu, nə bilim, girov saxlanıldı və s. Əsas məsələ ölkənin əsas dağıdan adamlar İlham Əliyeva, Mehriban Əliyevadır. Bunlar bütün ölkədəki nə varsa bu dəqiqə hamısını onlara məxsusdur, hər şeyi ələ keçiriblər. Yeri gəlmişkən bu Naxçıvan klanının da əvvəlki o gücü ki var idi 2000-ci illərdə, onu yavaş-yavaş əllərindən alıblar, bütün şirkətlərinə sahib çıxıblar, bütün banklar, bir iki bankdan başqa Mehriban Əliyevanın nəzarəti altındadır. Tikinti şirkətləri və s. holdinglər, hamısı bunların əlinə keçib bir-bir alırlar, ləğv edirlər. Məsələn, Gilan Holdingi bu günlərdə bilirsiniz ki, deyəsən ləğv elədi. Gilan Holding, Cahan Holding, Akkord və s. və s. Budur vəziyyət. Yəni, Azərbaycanda əslində bu cür bütün şirkətlərin, bütün bu əvvəlki vəziyyətin dəyişdirilməsi daha da diktaturanın avtoritar rejimin daha da belə sərtləşməsi sonda ona gətirib çıxaracaq ki, elə mövcud hakimiyyəti öz içindən, öz məmurları, o ki, bir müddət şərait yaradılıb, bunlara milyardlarla pul verilib, o pulların müəyyən hissəsini ölkədən çıxarıblar və o pullar vasitəsilə hal-hazırda stavka eləyəcək alternativi arayışındadırlar. Necə ki, Mübariz Mənsimov, Qənimətə, Qurban Məmmədova, nə bilim, Vidadi İskəndərova möhtəc qalıb, onlara pul paylayır ki, indi olmadı belə oldu, bunlar birdən hakimiyyətə gəldi, biraz da biz pul verək. Yəni, eləcə də Kamaləddin Heydarov bu cür adam axtarır, eləcə də nə bilim, o birisi bunu axtarır, bu birisi bunu axtarır, özlərini sığortalamaqdan ötürür. Amma fakt faktlığında qalır. Fakt ondan ibarətdir ki, Azərbaycanda sürətlə tiraniya deyək də, tiranlığa doğru gedir. Tam bütün hər şeylər bir adamın əlinə keçir, bir ailənin əlinə. Bunu da kontrol etmək mümkün olmayacaq. Bunlar istəyir ki, bütün bu 100 milyardlarla dövriyəni əllərinə keçirsinlər, hər kəsə də paket versinlər, o Kəlil Cabbarov kimi və s. kimi. Bununla da hakimiyyəti qoruyub saxlasınlar. Amma bir şeyi bilmək lazımdır ki, Azərbaycanda kim vəzifəyə gəlirsə, o oğurlamaq üçün gəlir. Sistem budur, qayda budur. Ona görə də mən əminəm ki, bu hakimiyyət bu cür qala bilməz. Mütləq bu hakimiyyət çökəcək. Sadəcə bu hakimiyyətin hal-hazırdakı güclü qalmasının bir səbəbkarı var. O da ki, Azərbaycanda müxalifətin olmamasıdır. Yəni alternativ yoxdur. Alternativ formalaşan kimi mən əminəm ki, sıravi cahil insanlardan birinci növbədə alternativi, o işığı görən, imkanını və bu hakimiyyətdən narazı olan adamlar birinci nömrədə həmin alternativə böyük məbləğdə stavka eləyəcəklər ki, bu hakimiyyət indiki bu Əliyev hakimiyyəti devrilsin. Həm də özlərini qarantiləmək istəyirlər. Yəni, faktiki mövcud Əliyev rejiminin ayaqda qalmasının bir səbəbkarı var, o da ki, Azərbaycandakı bu girdirmə müxalifət. Bu müxalifəti ləğv elədik, əmin olun ki, qısa müddətdə yeni alternativi yaradacağıq və bu yeni alternativə də xalqdan da daha çox birinci növbədə yaxasını qurtarmaq istəyən bu günləri Əliyev rejimi tərəfindən vurulan o məmurlar birinci növbədə dəstək verəcəklər. Hər birinizə təşəkkür edirəm. Bugünlük bu qədər. Allah amanda deyirəm. Gecəniz xeyrə qalsın.